Salam değerli Azerbaycanlılar, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. 125 qoyun var, bilirsiniz, Azerbaycanda Milli Məclisdə oturur. Bunları qoyun deyəndə, qoyun biraz yaxşı heyvandır da. Biz onun ətini yiyirik, onun dərisi lazım olur. Bax, bu 125 donuz, onlardan biri Qudret Həsənquliyev. Bu hakimiyyətin köləsi, nökəri, bu hakimiyyətin dabanını yalayan, bir yerini yalayan oğraş qayıdır, deyir ki, lazım gəlsə Azərbaycanda Rusiyanın hərbi bazalarını yaradaq. Sual edirəm, Qudret Həsənquliyev, köpək oğlu, ama belə danışacaq sizinlə. Sən haralısan, sən hardansan, sənin qanında haranın qanı axır? Evet, düdük. Xeyr ola, Rusun bazası gəlib Azərbaycanda yerləşməlidir. Hə? Türkiyəyə qarşı çıxdınız. Dediniz ki, Zahid Oruc dedi ki, əgər biz Türkiyə ilə yaxınlaşsaq, Türkiyənin bazalarını Azərbaycanda qursaq, bizim Rusiya ilə müttəfiqliyimizin sonudur və bu bizim üçün pis nəticələnəcək. Ay oğraşlar, siz boynunuza alırsınız ki, siz Rusun köpəyisiniz, Putin'in itisiniz siz. İt vəfalı heyvandır, donuzusuz. Ha? Niyə görə bu Azərbaycan xalqına xəyanət edirsiniz? Qudret Həsənquliyev, sən elə deyirsən ki, sən güya müxalifətçisən, nə qarası? Ha? Ay uğraş, sən satqın deyilsən. Ha? Sən nələr eləməmsən? Sənin büyülərin nələrin yoxdur Azərbaycanda? Azərbaycan xalqına nə eləmsən? Niyə görə xalqı çağırmırsan ki, ay xalq, gəlin çıxın meydana, İlham Əliyev 10 noyabrda satdı Azərbaycanı. Hə? Qarabağı verdi Ruslara, Ruslar da ermənilərə, indi Ruslar Qarabağda Rusiya pasportları paylayacaqlar. Buna nə sözün? Niyə görə Azərbaycanda Rusiyanın bazası yaranmalıdır? Məgər Türkiyənin bazası yaranlandı Azərbaycanda nə olar? Hə? Türk bizim qardaşımız deyil. Türk müharibə dövrü gəlib yanında dayanmadı sənin. Çin-çinə olmadı səninlə. Hə? Düz deyirsən. Sənin kölən, belə deyim də, sən köləliyi Rusa edirsən. Türkə sən köləliyi eləməzsən. Çünki sənin qanın Andranikin qanındandır. Yəni ki, sən erməni uğraşırsan. Sənin kimi bir şərəflər, büyümləri deputat mandatı alıb Azərbaycan xalqının zəli kimi qanını soğurursunuz. Sizin kimi oğraşlar bünlər Azərbaycan xalqının başındadır. Çünki siz əmir edirsiniz və bu xalqı da fahişəliyə də, oğraşlığa da sürgələyən sizlərsiniz. Azərbaycanda kasıbçılığı sürətlə artmasında bilavasitə siz 125 donuzun əməyi var. Elə də nazirlərin, elə də İlham Əliyevin, oğurladığınız milyardları niyə çıxartmırsınız? Ay uğraşlar ortaya. Hə? Niyə görə bu pandemiya dövründə xalqa vermirsiniz onları? Və sizinlə bu dildə danışmaq lazımdır. Siz bu dildən anlayırsınız. Siz bir şərəflərsiniz. Siz Azərbaycan xalqına ləkəsiniz. Siz Azərbaycanlı ola bilməzsiniz. Siz Azərbaycanlı olsaydınız, orada Milli Məclisdə 125 donuzun olduğu yerdə siz heç olmasa azad sözünüzü deyərdiniz ki, xalq yazıqdır, xalqı verdiyi güdaza, xalqın oğullarını verdiyi güdaza, xalqın qazilərini verdiyi güdaza, bu hakimiyyət görəsən niyə bunlara yardım eləmir, bu hakimiyyət niyə qazilərimizi əlindən tutmur, kiməsə protez lazımdır, kiməsə ayaq lazımdır, kiməsə göz qoydurmaq lazımdır, kimisi qulağı zədələnib onu düzəltdirmək lazımdır, niyə bunlarla məşğul olmursunuz, ancaq çıxırsınız şərəfsizcəsinə, satqıncasına, oğraşcasına hərəkətlər edirsiniz. Hə? Bəs biz blogerlər danışanda biz xalqın dilindən danışırıq. Biz xalqın deyə bilmədiyi sözləri biz deyirik. Çünki siz də bunu eşitməlisiniz. Çünki siz oğraşsınız. Özü gözü ilə görənlərsiniz hamınız. Ha? Bu sözümü yaddan çıxartmayan Qudret Həsənquliyev. Acındır. Türkiyə. Mənim qardaşım ola ola, mən Rusu niyə gəlib salmalıyam Azərbaycana? Hə? 20 yanvarda bir qeyrət köpək oğlu. Rus gəlib mənim dinç əhalimi qırmadı mı? Tankla üstündən keçmədi mi? Bəlkə Xocalıda o faciəni Rus erməni törədmədi bizə qarşı.
Hə? Nə tez unutdun? Ay keçmişini unudan bir şərəf. Hə? Sizin peçinizə odun bundan sonra qoyulur. Büyündən sonra qoyulur. Peçinizə elə odunlar atacaq ki, bundan sonra. Yanışıb alacaqsınız ki, ay Allah, bu nə bəlaydı biz düşdük. Bunların necə ağzını bağlayaq? Bizim ağzımızı heç nə ilə bağlaya bilməz. Bizim ağzımızı yalnız ölüm bağlaya bilər. Qutardı getdi. Biz öləcəyik, bizdən sonra yüzlərlə Orxanlar yaranacaq. Nə bilim, İmaməddinlər, Süleymanlar, Qabillər, Manaflar, digər bu Orduxanlar, Turallar, Mirzəlilər. O qədər oğullar elənsə gələcək ki, hamınızın peçinə odun qoyacaq. Əbəsdir, nə? Bu qədər uğraşcasına bu xalqı xəyanət eləməyin, ə? Kişiliyiniz yoxdursa, heç olmasa, bu xalqın qarşısında balaca da olsa əməyiniz olsun. Dilinizi heç olmasa qoyun dinməz yerinizi, ağzınızı da bağlayın, daha danışmayın. Eləmişsiniz bu qədər xəyanət. Daha danışmayın. Gedin, oturun uğulda və salam. Bu xalqı bəst barmağınıza doladınız. Yapın küçükləri, bəstinin bu xalqı doladınız. Rusun kölələri, İlhamın bir yerini yalayanlar, Mehribanın bir yerini yalayan uğraşlar. Bəstirin də. Adamda ləyaqət, kişiliyi biraz yaxşıydı axı. Bunların heç biri sizdə yoxdur. Siz nə yiyirsiniz, nə içirsiniz ki, bu hisslər sizdən çıxır gedir. Mən başımı çıxmır. Adam bu qədər qansız olar, bu qədər şəhidinə hörmətsizlik olar, bu qədər qazisinə hörmətsizlik olar. Qudrət Həsənquliyev, uğraş. 4000 maaş alırsan, bicbala. Xeyr ola 4000 almalısan sən. Bu xalq üçün nə edəmsən sən 4000 maaş almalısan. Nəyə görə qazi bünləri 200 manat almalıdır? Sən 4000. Hə? Nəyə görə bilər şəhid ailəsi 300 manat maaş təqaüd almalıdır? Sən 4000. Xeyr ola. Ha? Nə edəmsən sən Azərbaycanlılar üçün ki, sən 4000 almışsan. Bəlkə gedib cəbhədə oğlun vuruşub. Bəlkə özün getmisən ön cəbhədə vuruşmusan. Əlvi avtomat almışsan. Bizim xəbərimiz yox. Ha? Ay uğraş yığını. Bəstirin də. Bəstirin bu xalqın nervləri ilə, hissləri ilə oynadınız. Bu xalq duranda ayağa, hamımızın dizlərini qoyacaq yerə. Hamımızın dizlərini qoyacaq yerə. Heç olmasa bu xalq duranda bir damcı özünüzü hörmət edin ki, sizi tapdalamasın bu xalq. Amma bu xalq duracaq, onu bilin duracaq. Bu xalq duranda siz Azərbaycandan qaça bilməyəcəksiniz. Siz Azərbaycandan heç yerə qalxıca bilməyiz. İlham Əliyevə demişəm. İlham Əliyev dünyanın hansı nöqtəsində gedir geçsin. İlham Əliyevi şəxsən özüm gətirib Azərbaycanda azadlıq meydanında dizlərini atacam onun yerə. Onu demişəm, onu keçdi yoxdur. O bu xalqa nə qədər pisliyi eləyib, onu rişotqanın arxasında əlinə də banan qabığı ilə apramır. Qo banan qabığı yusun uğraş. Necə xalq evdə büyümlər acından evladına yemək tapıb verə bilmir. O uğraşı da elə nakazat eləmək lazımdır. Və sizi də onun içərisində yap küçükləri, özünüzü gözləyin. Xalq gecə tezi duracaq. Amma duranda hamınızın dizlərini qoyacaq yerə. Burada heç kimə, yəni prostitin olmayacaq. Paşədi olmayacaq. Çünki siz bu xalqa rəhim eləmədiniz. Siz bu xalq əzdiniz, tapdaladınız, tapdaladınızca tapdaladınız, daha çox tapdaladınız, qızlarımıza fahişəliyə, oğlanlarımıza uğraşdığa, petoğluğa sürgələdiniz, yaltarlığa, işverənliyə. Bəlkə bunları siz eləməmsiniz. Qudrət Həsənquliyev, sual edirəm də sənə, nəyə görə sən 4000 almalısan? Hə? Sən axı millət vəkilisən. Sən bu millətin hüquqlarını harda qorudun? Necə qorudun? Ay uğraş. Milli Məclisdə İlhamı bir yerini saf etqalamaqdan başqa heç nə bilmirsən. Əziz izləyicilər, bu uğraşlar gecə tezi gedəcəklər. Bu xalq gecə tezi qalxacaq ayağa. Və bu xalq qalxanda bu uğraşlar dizlərini atacaqlar yerə. Bunlara heç kim, belə deyim də, rəhim göstərməməlidir. Bunlar necə xalqa rəhim göstərməyib, bunların özünə də rəhim olmayacaq. Bəli, biz Azərbaycanlıyıq və Azərbaycan üçün canımız fədadır. Bu rejim erməni bir rejimdir. Erməni belindən gələn bir rejimdir. Bu rejim getməlidir. Biz bu rejimi nə qədər tez yola salsaq, o qədər də Qarabağımızı ruslardan, ermənilərdən təmizləyəcəyik. Qanımızla, canımızla hamımız ön cəbhədə gedib vuruşacaq, amma uğraşları oradan rədd eləyəcəyik ki, xalqımız azad, firavan yaşasın.
Sizinle mən siyasi blogger Orxan Ağayev idi. Bu videonu bəyənin və maksimum paylaşın ki, gedib o oğraş Qüdrət Həsənquliyevin qulağına çatsın. Təşəkkür edirəm, minnətdaram. Sağ olun, salamat qalın.